Salam dostlar, bugün yeni bir videomuzla qarşınızdayıq. Praktik məsələlər olaraq başqa bir misala baxaq. Bəzən siyahlarımız olur, işçi siyahısı ola bilər, məhsul ola bilər, satış ola bilər, satın alma ola bilər. Bu siyahıdan müəyyən bir filtr verib, müəyyən bir seçim edirik. Seçim edərək ya print edirik və ya deyək ki, kiməsə göndəririk. Bu zaman əlavə iş çıxır bizə. Misal, işçi siyahımızdır. Buradan fabrik şöbəsini seçdiyimizdə, baxın, nömrələri normal şəkildə yazdıqda qarışıq olaraq bizim qarşımıza çıxır. Yəni, bunun üçün biz bunu kopyalamalıyıq başqa bir səhifəyə və nömrələri yenidən, belə deyək, əlindən girməliyik, düzəltməliyik. Bunun qarşısını almaq üçün biz bu nömrə hissəsini funksiyaya bağlasaq, daha səmərəli və pratik olar. Bunun üçün biz subtotaldan istifadə edəcəyik. Burada %3-ü seçirik, count-a bağlayacaq biz. Count say verir bizə. C2-yə bağlayacaq, çünki beyni siləcəyik. C-yə bağlayaq. C2, C2 deyirik və ilk C-ni fix deyək. Formulanı aşağı çəkirik. Burada gördüyümüz kimi C2, C6 olur. Yəni, formula aşağıya tamamlayaq. Və say olaraq artıq bir digərinə bərabərdir. Biz bunu silsək, hide edək. Yəni, baxaq ilkin olaraq. Yenə filtrdə fabrik seçək. Gördüyümüz kimi artıq bizim siyahımız normal şəkildə sıralanır. Hətta biz burada hər hansı bir ada hide versək belə, funksiya yenidən işə salınır və özü sıralamanı düzəldir. Yəni, 103 olması da elə bunu göstərir. Yəni, hide olanları da nəzərə almaması şəklində işləyir. Biz artıq bunu silə bilərik və funksiyamız tam şəkildə istifadə oluna bilər. İstənilən formada biz filtr verdikdə, məsələn, logistika, sıralamamız bu formada öz yerinə düşür. Və artıq bunu rahat print edə bilərik, rahat kopyalaya bilərik və ya kiməsə göndərə bilərik.